Bilikli ana kursundan Bayramova təvəkkül. Biz Aytən xanımdan həm elmi öyrəndik, həm bizi marifləndirdi, həm də onun kübar mədəni bir xanım olmağı bizə çox gözəl bir örnək oldu. Mən Türkan İsmayıllı, iki övladım var, biri 2 yaş yarım, biri isə 11 ayında. Bu kurs müddətində doğru bildiyimiz çoxlu yanlışların olduğunu öyrəndim və uşağa yanaşmağım, ona qulluqla bağlı demək olar ki, hər şey tamamilə dəyişdi. Ona görə bütün analara bu kursa gəlməyi məsləhət görürəm. Mən Nərgiz Əliyeva, Bilikli Ana kursunun tələbələrindən biriyəm. Bilikli və marifli ana sağlam cəmiyyət deməkdir. Aytən xanıma bu kursu təhsil etdiyi üçün böyük minnətdarlığımı bildirirəm və bu kursa çox böyük uğurlar arz edirəm. Mən Bilikli Ana kursundan Cəbrailova Səbinə, 2 evlad anasıyam. Bu kursda iştirak eləmək bilavasitə Bilikli ana sağlam gələcək deməkdir və uşaqlarımızı sağlam gələcəkdə böyütmək üçün Bilikli ananı məsləhət eləyərəm. Mən Bilikli ana kursundan Şixəliyeva Maral, 2 övlad anasıyam. Aytən həkimə minnətdarlığımı bildirirəm ki, Bilikli ana marifləndirici kursunu təşkil etdi və biz anaları bir yerə yığdı. Çox sevinirəm ki, bu kursu bitirdim və bütün analara məsləhətim odur ki, gəlsinlər, mariflənsinlər, uşaqlarımızın gələcəyini daha sağlam etsinlər.